Qarabağda qanunsuz fəaliyyət göstərən terrorçu rejim erməniləri məcburi şəkildə Qarabağda saxlamağa çalışır. Unikal xəbər verir ki, qondarma rejimin dövlət naziri Qurgen Nersisyanın sözlərinə görə, bundan sonra Qarabağdan Ermənistana getmək yalnız ciddi ehtiyac yarandığı halda mümkün olacaq. Bundan sonra Arsaqdan Ermənistana təcili ehtiyac yaranarsa, yalnız mərkəzin icazəsi ilə getmək mümkün olacaq deyə məlumatda bildirilir. Onlar bunu yolun bağlanması ilə əlaqələndirsə də, məqsəd ermənilərin Qarabağdan getməsinin qarşısını almaqdır.